Bu şəhər mənim üçün açıq tarix kitabıdır. Çünki onun bir damarından qədim bir tarix, digər damarından Səfəvi dönəmi, başqa bir damarından möhtəşəm bir xanlıq dönəmi, bir damarından Cümhuriyyət dönəminin mərkəz şəhərlərindən biri olması axır. Bura Gəncə şəhəridir. Gəncə mənim Azərbaycanda çox sevdiyim şəhərlərdən biridir. Mütəmadi bura gəlmişəm, lakin heç vaxtda bir vlog çəkməmişdim. Bugün istəyirəm ki, bir balaca bir vlog hazırlayım. Gəncəyə gəlməsim səbəbim 3-cü kitabın tanıtımı ilə bağlıdır. Dünya vətəndən başlayır. Bu arada bu kitab çıxıb artıq. Kitab mağazalarında, satışdadır. Alıb oxuya bilərsiniz. Vətəni bir başqa yenidən görə bilərsiniz, tanıya bilərsiniz, sevə bilərsiniz. Oxumanızı çox tövsiyə edirəm. Mən yazmışam deyə yox, amma Azərbaycanın bir fərqi tanımaq baxımından maraqlı kitab ola bilər. Gəncədə bugün mənə iki dostum kömək eləyəcək. Mən onları Instagram səhifəsindən tanımışam. Zamanında Instagram platformasında çox gözəl bir səhifə var idi. Hidden Gəncə adlanırdı və Sirli Gəncə. Və Gəncənin bizə bəlli olmayan tərəflərini aşkara çıxarmaqla məşğuldur bu iki gənc, İlkin və Elvin. Bugün mənə kömək eləyəcəklər. Bir zamanında Elvinlə Gəncənin məhəllələrini gəzmişdi. Onda çəkiliş edə bilmədim və bugün əlimdə olan bir gün var deyənə xahiş etdim və onlar bugün mənə Gəncə ilə bağlı çəkilişdə kömək edəcəklər. Lakin hələ ki onları gözləyirəm deyənə özüm girişə başlamaq istədim və Gəncənin ta ki bir ana göbəyində Şahbaz məscidi tərəfində bu hissədəyəm. Buradan başlamaq istədim. 13-cü əsr səyahətçisi olub Zəkəriyyə Qəzvini, bəlkə də əsrlər sonra İradədən də bir stat gətirərlər. Lakin hələlik biz orta əsrlər səyahətçilərindən statlar gətiririk. 13-cü əsrdə Zəkəriyyə Qəzvini yazırdı ki, Gəncə Aranın, Arranın sonuncu istehkam şəhəridir. Hətta mərhum tarixçimiz Ziya Bünyadov belə Gəncəni İslam dünyasının kafirlərlə sərhəddə olan sonuncu şəhərlərindən biri adlandırıb. İki belə şəhər olub və deyib ki, Gəncə onlardan biridir. Bu baxımdan Gəncənin hər zaman mahiyyəti, əhəmiyyəti başqa olub və hətta çox gözəl bir deyim var ki, Gəncədə oğullar anaların bətnində artıq əli silahlı doğulurlar. Bu da Gəncə xalqının mübariz və cəsarətli olmasına irəli gəlir. Tək bir Cavad xan nəyə deyirsən deyə, sırağa gün mənə təqdimatda sual verilər ki, Gənci deyəndə siz nə hiss edirsiniz, ağınıza nə gəlir? Deyirəm, birinci Əhl-i Beyt sevdası, Əhl-i Beytin havasını, ikinci Cavad xanın ruhunu, üçüncü isə Cumhuriyyətin izlərini bu şəhərdə hiss edirəm. Ona görə də bu üç izi hiss etməkdən, tanımaqdan ötəri biz mütləq qaydada Gəncəyə gəlməliyik. Bugün Gəncəyə gəlmək çox rahatdır. Azərbaycan dəmir yolları vasitəsilə hər gün, gündə iki dəfə səhər və axşam olaraq müntəzəm reyslər həyata keçirilir. Gəlin yavaş-yavaş Gəncəni tanıyaq. Gəncə deyilərkən ilk növbədə ağla gələn isimlərdən biri Cavad xandır. Cavad xan bizim mübariz tariximizin, qəhrəmanlıq tariximizin ən əsaslı isimlərindən biridir. Mənim üçün xanlıqlar dövrünün ən qüdrətli isimlərindən, adlarından biridir. Son nəfəsinə qədər Gəncənin təslim olmamasına baxımından Gəncə uğrunda oğlunla birlikdə mübarizə aparmış və məhz bugün arxada türbəsi olan yerdə 1804-cü ildə şəhid olmuşdu. Döyüşlər zamanı şəhid olmuşdu. Uzun müddət Çar Rusiyası dönəmində və Sovetlərin vaxtında Cavad xanın məzarının izi silinmək istənilmişdi və burada həmin bu ərazidə aparılan təmir işləri, müxtəlif tikintilər inşa edilir və Cavad xanın məzarının izi silinməyə cəhd olunur. 1962-ci ildə həmin bu yerdə fəvvarə düzəldilən zaman, inşa edilən zaman Cavad xanın məzarının baş daşı tapılır və onun demək qəbri Səbzikar Gəncənin çox məşhur bir qədim bir qəbristanı olan Səbzikarda, Səbzikara aparılıb orada dəfn edilir. 1990-cı ildə yerli əhalinin istəyi ilə, tələbi ilə Cavad xanın nəşi Səbzikardan götürülərək döyüşlərin getdiyi və şəhid olduğu yerə məhz bu əraziyə gətirilir və bu ərazidə 2005-ci ildə Heydər Əliyev Fondunun dəstəyi ilə çox gözəl bir Arran Memarlıq Məktəbin nümunələrinə xüsusiyyətləri üzərində bir türbə inşa edilir. Mütləq Gəncəyə gələndə Cavad xanın türbəsini ziyarət edin və bu möhtəşəm sərkərdəyə, bu möhtəşəm insanın ruhuna bir fatihə deyin. Bu ərazidə tam da yaxınlıqda Çökək hamamdır və
və yanında Şah Abbas və yaxud Cümə məscididir. Şah Abbas və ya Cümə məscidi və yaxud Çökək hamamla bağlı düşünürəm çox da danışmaq ehtiyacı yoxdur və çünki bura haqqında bilirik. Burada Şah Abbasın əmri ilə Şeyh Bahaəddin tərəfindən tikilmişdir. Çox gözəl özəllikləri var buranın və həmin özəlliklərindən biri odur ki, məsciddə il boyu fəslindən, zamanın asılı olmadan saat 1-də konkret bir hissəyə, bir hissədə kölgənin itməsidir ki, həmin kölgənin itməsi ilə yerli insanlar hər zaman namazın başlama saatını bilərdilər. Hamamın da tikintisi zamanı Şeyh Bahaəddinin öz o dərin bilikləri ilə çox gözəl bir memari xüsusiyyətlər inşa etmişdi, qoymuşdu. Lakin təəssüf ki, təmir bərpa zamanı həmin hamamın şeyx tərəfindən qoyulmuş özəllikləri itirilmişdi. Bunu da qeyd etmək lazımdır. Bəlkə də bu səbəbdən, yəni burada Gəncədə Təbrizin ab-havasını daha çox hiss edirəm. Ümumiyyətlə İsfahana gedəndə mən o baxımdan hər zaman deyirəm ki, o tərəfləri biz gəzməliyik, çünki orada başdan başa bizim özümüzün mədəni irsimizdir. Və İsfahan tam da Şeyh Bahaəddinin bir demək olar ki, memarlıq əsəridir. Memarlıq incisi də o şəhər, eləcə də Gəncədə də o tarixli, o gözəlliyi qorunub saxlanmaqdadır. Bu arada dostumuz Elvin gəlir. Sabahın xeyr Elvin, xoş gəlmisən. Bu da bizim anamızdır. Mama, anayı bugün Gəncəni gəzdirici. Sağ ol, Allah sizi yuvarlayın. Necəsən Elvin? Çok sağ olun. Elvin, mənim bayaq da qeyd elədiyim kimi Instagram sosial şəbəkəsindən tanıdığım çox vətənpərvər dostlarımdan biridir. Tezliklə Polşaya yola düşür, tələbəli adın qazanıb. Təbrik edirəm səni. Və ilkini də gözləyirik. Bugün ikiniz də mənə kömək edəcəksiniz. Çox sağ olun. Mən buna güvənirəm. Gəlir, əslində məsciddən başlayaq. Bayaq çox yaxşı bir məlumatlar verdim. Mən istəyirəm ki... Deməli, bu məscid Şah Abbas məscididir. Bildiyiniz kimi 1600-1606 illəri ərzində tikilmişdir. Memarı Şeyh Bahaəddin Amulidir. Şeyh Bahaəddin Amuli bu məscidi inşa edərkən çox nadir memarlıq üsullarından istifadə eləmişdir. Məsələn, mismarsız minbər, mismarsız şəbəkə üsulundan olmuş, məsələn, pəncərələr. Məscidin tikintisində bir dənə də olsun, deməli, mismar işlənməmişdir. İnsan ümumiyyətlə o dövrün möhtəşəm bir alimidir. Şeyh Bahaəddin Amuli, bəli. Ümumiyyətlə, Gəncənin adı onunla bağlıdır, məncə. İsfahan kimi, hə? Bəli. Çünki bura Abbasabad olub, bilirsiniz. 1606-cı ildə artıq Şah Abbas tərəfindən bura Abbasabad elan olundu. Niyə? Çünki Gəncə bilirsiniz ki, Osmanlı işğalındaydı və Səfəvi qoşunları Şah Abbasın başçılığı ilə Gəncəni geri alanda, işğaldan azad eləyəndə, necə ki biz torpaqlarını işğaldan azad eləmişik, həmin coşkun təsəvvür edirsiniz də Gəncədə olan. Şah Abbas bu məscidi inşa eləyir və sonra hamamı inşa eləyir, bu da Şah Abbas hamamıdır. Ümumiyyətlə, buranın adı xalq dilində də hələ də Şah Abbas meydanıdır. Necə ki, məsələn, İsfahanda Nəqşizan meydanı, Şah Abbas meydanı deyirlər xalq arasında, burada da onun birinin versiyasıdır əslində. Çünki bunun arxası bizim şəhər meydanında da bazar olub. Necə ki, orada bazar var, məsələn, eyni üsuldadır. Əslində, kaş ki, orta əsrlərinin o bazarlarından qorunub saxlanılardı. Və gördüyünüz bu ağaçlar da çox güman edilir ki, həmin dövrdən qalıb. Köhnə ağacdır, görsənirəm. Yaxşı ağacdır. Çınar ağacıdır, biz Gəncə çınarıdır. Şah Abbas Səfəvinin deyilənə görə, yəni bir vasitə öz tərəfindən əkilmişdir. Amma kimdi onu fərziyyədir əlbəttə, yəni o tam olaraq bir, necə deyərlər, fakt deyil. Amma əhali arasında bilinən faktlardan biridir. Aynə bəndlərə baxmaq istəyirdim, şeylərə baxaq, şəbəkələrə. Ümumiyyətlə, bizdə Azərbaycanın bu Şəkidən biz daha çox da bunu bilirik, lakin Şəkidən də kənar bizdə bu şəbəkə üsulu bizim demək olar ki, bir mədəni irsimizdir. Bunu çox gözəl, məsəl üçün, İsfahanın, Şirazın özündə də bu çox geniş yayılıb şəbəkə üsulu. Bir-birimizə bağlı bir şəkildə Səfəvilərdən, bəlkə də ondan da daha qədimdən gələn bir üslubdur. Bəli, orta əsr tarixin irsimizdir, belə deyək, ümumi. Və məscidi minbəri çox nadir bir artifakt əslində, məscidin çox nadir artifaklardan biridir. Yəni, o minbərin də tikintisində bir dənə də olsun, yəni mismar istifadə edir. O orijinallığın qoruyub saxlayıb, dəyişməyiblərdir. Əladır. Gördüyünüz kimi, bu minarələr Şah Abbas məscidinin minarələrdir, amma bu məsciddən biraz kənardadır bir qədər. Aha. Yəni, bunun da səbəbi odur ki, bu minarələr, yəni məscidin tikintisindən nə qədər müddət sonra tikilmişdir, əlavələnmişdir yəni məscidə. Bu minarəsiz məscidlər Gəncəyə xas olan bir xüsusiyyətdir. Bəli, Gəncəyə xas, çünki Gəncədə belə tanıdığımız, bildiyimiz hal-hazırki məscidlərin heç birinin minarəsi özündə orijinalda olmayıbdır. Bir dənə burada var, o da əlavələnibdir. Bilinir ki, bu əlavələnibdir. İmamzadə məsələn məscidində, orada türbədir bilirsiniz. Bəli.
O da sonradan restorasiyadan sonra belə deyək də əlavələndi. Amma Gəncənin heç bir bildiyimiz məscidində minarə görünmürdü, olmurdu. Belə, yəni bəlkə də bu bir təkkə üsulu kimi tikilibdi. Vaxtı ilə Səfəvilərin üsulunda bilirsiniz, minarə çox da geniş istifadə olunmurdu. Daha çox Səlcuqlar zamanında və yaxud digər dövlətlərdə istifadə olunurdu. Bəlkə də Gəncə Şah Abbasın adı ilə bağlı olduğuna görə, Səfəvi isimini daşıdığına görə bəlkə də mən belə güman edirəm. Əlbəttə yanıla bilərəm. Əlbəttə bu fərziyyədir də. Amma yəni bu bilinən faktdır ki, bu minarələr sonradan alınmışdır. Və görürsünüz ki, biri biraz əyri durur minarənin. Hansı sağ? Sağ o tərəf. O da bəzi fərziyyələrə görə. Cumbar minarə kimi. 1920-ci ildə topa atışa tutulub bəzi fərziyyələrə görə. Bəzi fərziyyələrə görə də özü əyilib. Bəzi fərziyyələrə görə də elə tikiləndə elə tikilib. Ola bilər. Bir də Şeyx Bəhaəddin Bakıda beynində hansı fikirlər olub, biz hələ də onu çözə bilmirik. Burada, üzr istəyirəm, burada saat, deməli namaz vaxtını ölçmək üçün orientir var. Aha. Məsidin divarında. Onunla Şeyx Bəhaəddin amirlik dinləşir. Məsidi tikəndə elə tikib ki, gün gələndə, məsidin bir istiqamətinə düşəndə ucu bilirdilər ki, namaz vaxtı gəlib, namaza getmək lazımdır. Adam dəri olub da. Baxın, burada da olub. Görsənir izi. Bəli. Bax, görürsünüz, biz burada. Həmin kölgə düşən hissə budur? Bəli, həmin kölgə, bəli, bura düşür. Onda cəmat bilirmiş ki, namaz vaxtı gəldi. Sadə etək çoxdur da. Çox maraqlıdır. Davam edək. İlkin də gəldi, qoşuldu. İlkin, salamlayıram səni. Yenidən uzun illər aradan sonra artıq itirmişəm hesabı ki, axınç bir vaxt görüşmüşük. Səni görməyə çox sevinirəm. Mən hər zaman deyirəm ki, hər rayonumuza, hər bölgəmizə sizin kimi gənclər lazımdır. Niyə? Çünki bəzən bir tarixi bilmədən ötəri kitablar yetmir. Əlavə araşdırmalar lazımdır. Və sənin yaratdığın o Instagram səhifəsi həqiqətən də çox dəyərli bir səhifədir. Hidden Gəncə. Videonun altında yazacağım. Mütləq girin, baxın və həqiqətən də Gəncənin bir fərqi kəşf edəcəksiniz. Məsəl üçün Elvin də bilir ki, mənim Gəncəyə olan o əlavə bir sevdam mən sırf o səhifədən sonra oldu. Mən dedim, mən necə tarixi tanımışam da bu cür məlumatları bilmirəm. Ona görə səni təqdir edirəm. Allah səndən razı olsun. Elm böyük bir şeydir. İslam bizdə həmişə böyüklərimiz də deyiblər ki, öyrənin, eləyin. Elm bir dəryadır. Və indi bizim buradan sonrakı planımız nədir? Çox güman ki, Əttarlar məhəlləsi, sonra Şahbaz Şahvansaray, ondan sonra Bağmanlar, başqa haraydı, bir də Səfərabad. Səfərabad, Satabad, Hüseyniyə və Məsid Bəyin Mülkü. Mülkü, qəşəng səslənir. Gəncədə tarixin 14 məhəllə olub, ya 17 məhəllə? Çox ümumi sayanda 72 məhəllə olub. Bəlkə də ondan da çox olub, bizə çatmıyor məhəllələr, amma son... Yəni, bu günə qədər satana elə sayanda artıq bir 20-yə qədər qalır. 20-yə qədər qalır, gedik. Gəncədə bir neçə məhəllə var ki, bunlar çox tarix məhəllələrdir. Məsələn, tam da mərkəzdə uzanan bir məhəllə Zərabi məhəlləsidir və ən zəngin bir məhəllə, zənginlərin yaşadığı bir məhəllə olub. Oradan artıq indi birinci bizim səfərimiz Ətdarlar məhəlləsindən başlayacaq. Ətdarlar da ətirçilər mənasından ifadə olunur. Və burada Gəncənin ən gözəl küçələrdən biri eyni zamanda Cavad xan küçəsidir. Həm yerli, həm xarici turistlərin daha çox gəzib gördüyü, sevdiyi bir yerdir, ərazidir. Lakin bizim proqramımız məhz məhəllələr boyu davam edəcək. Həmin bu Cavad xan küçəsidir, lakin yerlilər bura Sabir küçəsi deyir. Köhnə adı Sabir küçəsidir. Bizim fəvvarlar, amma daha çox da ki, Təbrizin mərkəz bir küçəsi var. Adı mən yadım çox elvimlə tərbiyyətə, oraya oxşuyur. Orada da hər tərəfdə belə heykəllər qoyulub, nəmin xalça satanlar. Təbrizin o küçəsi çox gözəldir, mənim çox xoşuma gəlir. Və məhz burada həmin o Təbrizin abu havasını almaq mümkündür. Təəssüf ki, son bərpadan sonra hansı naqlayıblar. Yəni, təəssüf ki, amma qırmızı, qırmızı kərpiclər idi, hə? Təəssüf ki, bu hala. Düşünürəm ki, Gəncəyə görə aqla eləməsəydilər. Çünki Gəncənin gözəlliyi məsəmin bu qırmızı kərpiclərdir. Gəncədir, Zaqataladır. Burada qırmızı kərpiclər xüsusi önəm kəsb edir. Bizim görün yala gedib gələr. Tərcümə fikirləşərdilər və Gəncənin adını elə qoyardılar. Nə bilim, yəni bəzi yerlərdə aqlar ehtiyacsız da gərəksizdir. Küçənin bu hissəsindən Mirəli Qaşqı küçəsi başlayır və uşaqlar deyir ki, tam da həmin bu mərkəz küçədə əvvəllər bu görünüşdə idi və hər yer qırmızı kərpicli idi. Qaşqı şairdir də bilirsiniz Mirəli Qaşqı. Bəli, bəli. Qaşqı qaylardan olur. Yaz. Geolog, geolog aslanım. Bu dəqiqədə 10 dəqiqəsi.
Bu Gəncənin çox məşhur Zingir binası, buna belə deyirik də. Aha, Zingir tikiş maşınının Gəncədəki rəsmi rezervə distribütörünün yerli nümayəndəliyinin binası olub. Həm binada həm nümayəndəlik özü yerləşirdi, həm satış məntəqəsi 6 dükanlar satış edirdilər. Yuxarısında isə əmalatxanlarınızın kim nəsə alırdı, xarab olurdu, onu yuxarıda bərpa edirdilər. Falan, belə bir iş görədilər. Zingirlər ilk dəfə 1860-cı illərdə Amerikada yaradılır şirkət. Aha. Bu Alman Yahudi əsilli bir adam olur, o yaradır. Soyadı Zingir olur. Həmin adam şirkəti böyüyür və dünya fapına çıxır. Ondan sonra Rusiya bazarına çıxandan sonra təxmini 1890-cı illərdən sonra 1886-cı ildə Gəncədə Zingir tikiş maşının ilk ofis açılır. O indi bu yerdə yox, mərkəzi postun yanında olur, başqa bir yerdə olur. Orada kirədə olur. Amma sonra o qədər məşhurlaşır ki, kağızları o qədər olur ki, onlar artıq böyük bir bina tikmək çalışırlar. 1902-ci ildə bu binanı tikirlər burada. Yəni, öz alıcılarının daha çox, alıcılarına daha çox xidmət eləmək, yaxşı xidmət göstərmək üçün böyük bir bina tikirlər. Bu tikiş binalardan həm Tiflisdə var, Gəncədə Tiflisdə, bir də Rusiyanın digər şəhərlərində. Məsələn, Bakıda yoxdur. Bəs bu binanımız üçün köhnə tarixi fotoları var, iş prosesi, fəyəxud? Tarixi fotosu olmamalı, yox. Elədir də. Sovet vaxtında olan fotosu var. Hə, amma 19-cu əsr falan yoxdur. Yox, o yoxdur. Hə, heyf, əslində maraq. Bakıda var, bizə gəlir satın. Bəlkə də həmişəki kimi Tiflis əl yazmalar arxivində haradasa bir yerdə axtarmaq lazımdır. Hə, bu hissə? Çətin olsa, zahiriyyədir. Amma hər bir halda Gəncənin ən gözəl binalarındandır. Bəli. Orada ikinci tarix yazılıb, 1327-dir da, 1327 Hicri tarixi. Harada yazılıb deyil mən? Tarixi baxın, 1327. Hə, gördüm. O da təxminin 1902-1903-cü ildir. Maraqlıdır ki, Zingir olmasına rağmen Hicri ilə yazılıb. Hələ bir şey yazılıb. Necəsiniz Emma xanım? Və mənə elə gəlir ki, mən Gəncədə, yox, mən İstanbuldayım. Yox, İstanbul heç bir şey yoxdur, Təbrizi görmür sadəcə. Hə, İstanbulda sən Bəylərbəy tərəfə aparmışsın, ey məni. Və eynən həmin o abu hava var, sakitliyi və çox gözəl evlərin şeyi. Arxitekturası. Memarlığı. Əslində, amma indi sən bu tərəfi görməmsən, amma daha çox İstanbuldan çox... Qırmızı kərpiç, çox şərqin, güzəldir. Təbrizi yansıdır. Allah qoysa, oraya da gedərəm. Salam, i̇nşallah, salam. İnşallah. Bu binanın altında son 10 il ərzi, 10 ilə kimi məşhur bir saat dükkan olub. Gəncədə olan bütün hamı, yəni məşhur deyilməkdə, keyfiyyətli saat təmir etmək istəyəndə bunu bura gəlirdi. Bura gəlirdi. Təəssüflər olsun ki, son zamanlar o yox olub. Bir də bir Sabir dayalı bir şəxs var idi. Aha. Onun müəllimi Yahudi, Gəncədə yaxın Gəncə Yahudisi olur, saatsaz idi. Və hamı onu düzəltdirirdi. O da təəssüflər olsun ki, harç 10 il əvvəl rəhmətə getdi. Ondan sonra bu dükan da bağlandı. Bağlandı. Ondan sonra biz saatımızı kimə düzəltdirmək üçün etibar edə bilmədik. Və ulduzluq anı yaşadın. Eyni zamanda ulduzluq anı yaşadın Gəncədə. Çox xoşdur ki, izləyicilərimlə görüşürəm. Ətdarlar məhəlləsinə girdi, hə? Buradan artıq ətdarlar başlayır. Diqqətimi bura çəkdi, çox maraqlıdır. Bu Gəncənin tipik arxitekturası nadir olan küçələrdən biridir. Aha. Çox gözəl, küçə hər bu günə kimi dağılır. Yəni, bu tip küçələr çox azdır, parmaq sayımız azdır. Deyilin, bu görünsün burada da tikintidə Gəncə hörlüsü deyilən tikintidən istifadə olunubdur. İki qat kərpiz, bir qat çaydaşı, iki qat kərpiz, bir Çaydaşını qoymaqda məqsədləri yəqin ki, möhkəmliyi saxlamaqda. Gedəyim. Nə gözəl. Küçənin arada elə əktarlar küçəsinin əməlləmə adını saxlayır. Özü yaxşı bir şey. Biz yaslan bu çox umudu olmaq. Siz? Bu əktarların ətirçilərlə bir əlaqəsi var, hə? Əktarlar, ətirçilər. Öyle deyək ki, bir ədviyyat satıcıları, alınız aptek deyildi, əzzəxana. Həmin dövrdə əzzəxana, hətta ümumana deyirlər. Məsələn, gulab çəkirdilər, araq çəkir, şeydə, nana arağı deyirdik biz. Araq, yəni dediyimiz, çünki spirtin araq yox. Nana arağı, şatər arağı. Məlhəm kimi, məlhəm kimi. Məlhəmlər düzəldən insanlar olur.
o təbii bitkilər. Onlara deyirlər atlar. Hə. Həm bu əczə sözü də ona biraz yaxın söz. Atlar və əczəxana bir-birinə oxşayır. Atlar deyincə hər zaman o məşhur filosofumuz var, şair var, təsəvvüf şairi Fərdəddin Əttar yadıma düşür. Əttarın yaradıcılığı çox gözəldir. İbn Sina heç də. Elmə o gətirdi. Ondan sonra artıq şərqdə məşhurlaşır. Yadıma yenə də İran səfərim düşür. Məşəddən çıxıb İsfahana yollanırdım. Belə çox qəribə bir şəkildə planım dəyişmişdi və Nişapurdan keçdim. Nişapur ümumiyyətlə mənim ilk başda heç planıma da daxil deyildi. Və Nişapura gələndə orada Ömər Xəyyamın məqbərəsini ziyaret edirdim. Və tam da Ömər Xəyyamın məqbərəsinin yanında da Əttarın məqbərəsi Ömər Xəyyama baxanda bir qədər balaca kiçikdir. Lakin bir səfərlə hər ikisini ziyaret etmək olduqca maraqlıdır və hər zaman ondan sonra deyirəm ki, səyahətlərin ən gözəli odur ki, planla bir şəkildə yola çıxanda plansız şəkildə həyatıma bir şeylər daxil olur və o plansız daxil olanın xatirəsi ümumiyyətlə əbədiləşir və unudulmur. Gəldiyi çox gözəl bir binanın qabağını önünə çək, yaxınlaşdıq və Bu mülk gözləyək. Azərbaycan Cümhuriyyətinin yaradıcılarından biri olan Həsən bəy Ağayevin mülküdür, yəni burada yaşayıbdır. Bu ev üstündə yazılıb 1327-ci təqvimdə. Burada bir neçə binanın üstündə var, değil mi? Çox binanın üstündə var. Bu da onu simboliz edir ki, yəni bu evdə yaşayan müsəlman şəxslərdir. Yəni bu ev onlara məxsusdur. Bəs indi bu evdə kimsə yaşayır, ya müzik bu evdə? Bəli, bu evdə ağa evlər nəslindən deyil, yəni sonradan başqa insanlar alıb onlar yaşayır. Ay bala, imkan verir. Amma burada indi adi yaşayış davam edir. Əla, ruhu şad olsun. Görsənə tariximiz var. Demək, Şah Abbas Kərvansarayın yanına gəldik. 3 il əvvəl bizdə bir xarici layihə var idi. Xarici blogerləri dəvət etmişdik Azərbaycanın tanıtımı məqsədi ilə və o zaman burada bir otel çalışırdı nəzdində. Kərvansaray təzə bərpadan çıxmışdı və çox gözəl idi. Bu dəfə gələndə eşitdim ki, oteli bağlayıblar və burada daha bir irəliyə yönəlmiş bir planlar var. Planlara girmirik. Şah Abbas Kərvansarasının çox maraqlı bir tarixi var və həmin maraqlı olan hissələrdən biri Kərvansaranın iki adının olmasıdır. Yəni bir tərəfində birinci hissədə Şah Abbasın adını görsəniz, qurtaracağında Uğurlu xan adını görəcəksiniz və sual ola bilər ki, bir Kərvansaranın niyə iki adı var? Bu ilə bağlı qoyun yenə də ilkini danışsın. Kərvansaranın iki adı var. Şah Abbas Kərvansarayı deyirik biz bunu əsas, ən çox Şah Abbas Kərvansarayı adlanır. Amma bəzən Uğurlu xan adlanır. Niyə? Bunun səbəbi var. Düzdür, bu Kərvansarayın memarlıq üslubu planı Şeyx Bahəddin, memar Şeyx Bahəddin Amilin planı əsasında inşa olunur. Yəni, özü inşa etmişdir. Niyə? Çünki özü 17-ci əsrin əvvəlində yaşayır. Amma bu Kərvansaray 1664-65-ci illərə təqribən inşa olunubdur. Deməli, Kərvansaray Gəncə, o dövrdəki Gəncə bəylərbəyi Uğurlu xan tərəfində, Uğurlu xan Ziyadoğlu tərəfində inşa olunub Şeyx Bahəddin Amilin planı əsasında. Və o inşa olunan zaman bitəndə Uğurlu xan Şah Abbasın şərəfinə Kərvansaranın onun adı ilə adlandı. Amma Kərvansaranı o inşa etdiyinə görə bəzən onun adına da, adına görə də Uğurlu xan deyirlər. Ona görə də ki, Kərvansaranın bir hissəsi, bu gözəl memarlıq olan hissəsi Şah Abbasın adına adlandı. Digər o kiçik hissəsi isə Uğurlu xan. Burada indi mehmanxananı bağlayıblar və irəliyə daha bir maraqlı bir layihələr var. Yəni ki, gələcəkdə başqa bir yeni maraqlı bir şey olacaq. Əslində olmaq yaxşıdır ki, bağlı qalmasın. Ruslar Gəncəni işğal etdikdən sonra həmin bu kərvansara keçir Rusiya xəzinədarlığının tabiliyinə və burada ilk öncə silah atlar. Ondan sonra artıq başlayırlar tacirlərə buranı icarəyə verməyə. Ondan başqa burada şərbaxçılar emalatxanası olur. Şərbaxçılar da bu kəlağayı toplayan kəlağı hazırlayanları Burada Gəncə, xüsusi Gəncə ipəyi var idi, cicimli deyirlər ona, səhv eləməyənsə. Həmin ipəkdən burada kəlağayı toplayırlar.
təəssüf ki, həmin o kəlağayı hazırlayan bir nəfər şəxs qalıbdır. O da onunla məşğul olur, onun vurulmasının qarşısını alır. Amma belə dükan falan, yəni həmin dördən qalan bir şey qalmır. Bəs həmin adam indi öyrədirmi o kəlağayını? Hazırlamasını? Əlbəttə ki, öyrədir, amma ki, gərək ona maraq olan insanlar ola ki, onları. Və harada qalır adı? Mən ki, bu danışdım. Mən... Dəqiq bilmirəm. Deyəsən, texnologiya universitetinin müəllimi olmalı. Hə. Çünki biz bu uşaqları Ruslanla Fuadı tanıyırsınız. Efer Galeri. Onlar böyük bir kəlağaya kolleksiyası yığmışlar. Onlardan mən aldığım o məlumat oydu ki, bugünümüz üçün Şəkidə və İsmailada olan o ipəkçiliyin, kəlağayı sənətinin kökü Şamaxı ilə Gəncədə olub. Şamaxıda məsəl üçün həmin o ipəyin kəlağayı hazırlamanın qəlibini də tapmışlar. Amma emalatxanalar qalmayıb, gənclərə də qalmayıb. Ona görə bugün indi mənim üçün çox böyük bir fakt oldu. Əslində, o adam qalıbsa, o bugün elə bir emalatxanalar... Amma emalatxanaları açıb sənəti davam etdirmək olur. Yaşatmaq olar. Əslində, bunlar onun üçün olar. Yəsə yaşansın, hansısa irsimizi... Mütləq olmalıdır, hə. Varsa, davam edin. Sovet hakimiyyəti dövründə isə bu binada, məhsəl ki, Gəncəvadına orta ixtisas məktəbi var. Texnikum, pedagogik texnikum, məktəbə qədər ki, hə. Məktəbə qədər orta təhsilli ixtisas məktəbləri. Davam edək. Gedək. Gəncənin Zərabi məhəlləsinə gəldik və Zərabi məhəlləsinin ən gözəl memari əsərlərindən biri iki günbəzli məsciddir. Hazırda bura kitabxana kimi fəaliyyət göstərir deyənə rahat şəkildə gəlib buranın qapısını bağlı görə bilərsiniz. Amma hər bir halda məscidin tarixi olduqca çox maraqlıdır və yenidən bizim tarix elmlər namizədi ilkinə dönürük. Gəncənin Zərabi məhəlləsində yerləşir. Bu mescidin digər mescidlərdən fərqi odur ki, bu mescidin iki dənə günbəzi var. Aha. Həm də bildik iki mərtəbəlidir. Niyə? Çünki birinci mərtəbəsi kişilər üçün, ikinci mərtəbəsi qadınlar üçün, ibarəti qadınlar üçün bildiyinə görə. Bunun həyət yanı sahəsində Sovet dövründə Heydər Əliyevin göstərişi ilə burada Nizami Poeziya Teatrı yaradılır. Qur'an teatrının tabiliyində Nizami Poeziya Teatrı yaradılır. Həmin teatr birbirinin özündə də yaşayır, istifadır. Nizami Gəncəvinin əsərləri ilə bağlı hansı bir tamaşa olanda həmin tamaşaları burada görsün. Məqbərənin olmasına orada heç bir bölüşdürmürlər, rahat bölüşdürürlər də həzərlər. Bura həm Sovet dövründən, bu isə dram teatrı tabirində. Çünki Nizami Poeziya Teatrı anlayan bura. Amma mescidin öz binası Sovet dövrünə, bu günə kimi kitabxana kimisi. Mərkəzi kitabxananın bir kirli. O zaman məscid məhəlləsindəki kimi məscid də orada kitabxana kimi fəaliyyət göstərir. Bir çox kitabxanalar mescidlə kitabxana kimi istifadə edir Sovet dövründə. Bəs indi onu dəyişdirmirlər? Məsəl üçün kitabxana üçün bir ayrıca bina eləsinlər, məscidin fəaliyyətini bərpa eləsinlər. Onu bilmirik, o təbii dövlət. Əslində mən eşitmə görə məhəllə sakinləri arasında belə bir istək olmuşdu. Məsələn, Ozan məhəlləsində və Bağmanlar məhəlləsində məhəllə sakinlərinin belə bir istəyi olmuşdu. Amma yəni yenə də o biraz vaxt tələb olunan bir şeydir. Yəni o proses vaxt tələb eləyir. Bəlkə də zamanı gələndə sizin dediyiniz kimi kitabxana üçün ayrıca bir yerə ayrılır, məscidlər ibadət açılır. Bura isə çox maraqlı bir şeydir ki, poeziya klubu olaraq fəaliyyət göstəribdir. Yəni biz bunu məscidləri kitabxana və poeziya klubları kimi marifə yönəldərək qorunmağa çalışmışıq. O tərəfi də çox yaxşı, çünki biz bilirik ki, Sovetlərin vaxtında bu antidin siyasəti nəticəsində dağıdırlar. O da bir dörd qoruma üsuludur. Məsələn, Bağmanda qırıqlı məscidi Sovet dövründə həm kitabxana, həm yaşılaptik deyilər. Orada Gəncədə olan təbii otlardan falan dərmanlar hazırlayıb satırdı. Yəni, təbii bir aptek olurdu. Amma bu yaxşı bir şey idi ki, 91-ci müstəqil yəndirdikdən sonra həmin məsib, yəni məhəllə sakinlərinin dini istifadəsinə verir. Yəni, budur bir dəyər şahsiyyədən məsib idi. Məsələn, o xəzinə kitabxanası adlanırdı. Sonra başqa məsiblər var ki, onlar məsib kimi istifadə olmağa başlayır. Amma bəzi məsiblər var ki, onlar yəni kitabxana kimi öz varlığını hələ də davam edir. İndi bizim yolumuz... Bu arada açıqdır ibadətlər. Biz orada olmuşduq. Biz orada olduq. Amma digər məscidləri, yəni hələ də kitabxana kimi fəaliyyətini davam edir. Gedirik Bağmanı. Amma taksiyə gedirik də. Hə.
Və bu arada qeyd edeyim ki, Gəncədə Bolt xidməti istifadə olunur. Yəni bu bir reklam deyil, amma bildirmək istəyirəm. Yəni, çox da ucuzdur. Bakıda artıq biz taksi, ucuz taksi tapa bilmirik, amma Gəncədə tariflər çox ucuzdur. Rahat şəkildə o tətbiqiniz varsa, Gəncədə olarkən həmin tətbiqdən istifadə edərək taksi sifariş verə bilərsiniz. Gəncənin başqa bir məhəlləsi olan Ozan məhəlləsinə gəldik və bu məhəllənin ən gözəl abidələrindən biri Ozan məscididir. Bunu hazırda da bu məsciddə kitabxana kimi fəaliyyət göstərir. Mən keçənlərdə gələndə girmişdim, lakin indi hazırda bağlıdır. Göy qapıdan içəridə, yəni məscidin öz quruluşu qorunub saxlayıb, lakin orada artıq kitablardır və kitabəsi məscidin qorunub saxlanılmaqdadır. 1884-cü ildə inşa olunub, lakin bu məscidin bir digər adı da var. Digər adlarından biri Qanlı Məscid deyirlər əhali arasında. Səbəbi isə 1920-ci il Gəncə üsyanı, bilirsiniz ki, may ayının 25-ində bolşeviklər Bakını işğal edəndən sonra Azərbaycan Xalq Cümhuriyyətinin axırıncı dayaq nöqtəsi kimi Gəncə qalmışdı və Gəncədə böyük bir üsyan baş verir 1920-ci ildə. Bütün şəhər və şəhərdə olan Azərbaycan Xalq Cümhuriyyətinin deməli ordu korpusu əhali ilə birgə böyük bir üsyan təşkil olunur. İşğala qarşı, vətən uğrunda, bir vətənin azadlığı uğrunda üsyana qalxırlar və həmin ərəfədə bu məscidə insanlar yığılırdı. Şəhərin, bilirsiniz, ikinci hissəsindən, o tərəfdən çayın o birisi sahilindən, ora bir nisbətən yuxarıdadır, şəhər o top ateşinə tutulurdu və şəhər əhalisinin bir qismi gəlib bu məscidə yığılmışdı. Top ateşinə və mərmilərdən canını qurtarmaq üçün və məhz bu məscidi oradan yuxarıdan nişan alaraq deməli top ateşinə məruz qoyurlar. Və həmin hadisənin nəticəsində məscidin içərisində qalan, sığınan, uşaq, yaşlı, körpə, qadın demədən hər kəs yəni, yanaraq bu məscidin içində həlak olmuş. Belə bir acı tarixi var bu məscidin, xatirəsi var. Bəli. Ona görə də Qanlı Məscid kimi də yaddaşlarda qalıb. Amma əslində əsl adı Ozan məscididir, Ozan məhəlləsinin. Məhəllənin bəs adının Ozan indi Ozanlar aşıqlardır, yəni sırf onlarla bağlıdır, hə? Əslində çox güman ki, bəli, çox güman ki, çünki aşıq Ozan eyni mənaya gələn bir sözdür. Yəqin ki, elə bir ehtimal var ki, yəni bu məhəllədə şairlərin çox olduğuna görə və yaxud şair olan kimsələr olduqdur deyə məhəlləyə Ozanlar deyiblər. Buradakı evlər də bəli. Çox gözəldir, biraz başqa fərqlilikdədir. Yəni, mən həqiqətən də Təbrizlə əlaqələndirəm, oxşadıram. Yəni, bu maşınların səsi də sırf Təbrizi xatırladı. Təbrizlə bağlı bir xatirəm var. Təbrizə gəlib düşmüşəm. Bir də görürəm ki, maşınların səsindən dayanmaq olmur. Kim necə gəldi, sürür. İnsanlara yol vermirlər. Qayıtdım orada bir kəmə sözüm, ondan sonra birinci kitabında yazmışam. Deyirəm, mənə elə gəldi ki, Hindistan dəlidir, Təbriz ondan da dəlidir. Necə gəldi, sürürlər. İnsanlara yol vermək yoxdur. İndi də bütün vlog boyu maşınlar səsi bizə imkan vermədi. Elə sürülər, gəl görəsən. Neysə. Demək, Babanlar məhəlləsinə gəldik və yol boyu məhəllənin tarixi haqqında danışdıq. Anladığım qədəri ilə, yəni bunu bir qısa özət keçim. Babanlar məhəlləsi artıq Gəncənin bayır şəhəri sayılırdı. Bugün Şahbaz meydanı olan hissələr, Xanbağı olan hissələr içəri şəhərsi olub. Lakin ondan sonrasında artıq bayır şəhər kimi yuxarı məhəllələr salınmağa başlayıb. Bağbanlar burada isə əsas etibarilə bağlar olduğundan, bağ salındığından məhəllə hələ adlanır. Və bu məhəllənin ən gözəl tikillərindən biri deməli, bu məsciddir. Məscid əsas etibarilə xanımlar üçündür və yalnız 1-ci, 3-cü və 5-ci günlər açılır. Giriş hissəsi buradandır. Məscidin digər hissəsində isə yenə də demək, bir hissəsi kitabxana kimi fəaliyyət göstərir. Kitabxana bazar günü bugün açıqdır. Lakin məscid yalnız 1 və 3, 5, 5-ci günlər fəaliyyət göstərməkdədir. Gəncədə gəlib, biz indi fasilə veririk və Xanbağında bir çay içəcəyik. Yarpızlı buranın yarpızlı çayı çox dadlıdır. Burada olanda mütləq burada ayaq saxlayın və Gəncənin qədim məhəllələri ilə tanış olun. Burada ad var, hamısı yazılıb. 114 məhəllənin adı var və biz iniş edirik, ya keçən ildə tam xatırlamıram. Şahsevənlər məhəlləsi o tərəfdədir. Şahsevənlər məhəlləsindən qutarıb bitirdikdən sonra gəzməyə oradan gəlib.
atı xan bağına girmişdi. Tarixi bilə-bilə, məhəllələri bilə-bilə gəzəndə Gəncə sənə bir tarixi baxımdan başqa bir şövq verir. Gəzə-gəzə demək olar ki, ümumiyyətlə Gəncəni bir günə qurtarmaq mümkün deyil, gəzi bitirmək mümkün deyil. Əgər bu tarixi bilirsənsə, məhəllələri bilirsənsə, gərək bir daha bir xeyli vaxt ayırasan. Bəzən deyək Gəncəni bir günə gəzmək qəti mümkün deyil. Və burada Tatabad məhəlləsində, daha bir tarixi məhəllədə çox maraqlı bir tikili var. Adı el arasında Hüseyniyə adlanır. Deməli, o hissədən girəndə tam da arxada görürsünüz ki, deməli, Nevski kilsəsinə də görüntü yaranır. Bu şəkildə bir tolerantlıq rəmzidir. Bugün deməli, burada Hüseyniyə adı altında həmin bu ərazidə bu yer olduqca, yəni dağıntı vəziyyətdə qalsa da özlüyündə bir tarixi var. Qacar şəhzadəsi Mirzə Qovanlı Qacarın həyat yoldaşı Hüseyniyə xanım tərəfindən tikilib. Və burada hər məhərrəmlikdə İmam Hüseyin əleyhissalam üçün əzadarlıq məclisləri təşkil olunardı. Bu şəkildə belə bir yerdir və bu yerin ən maraqlı hissəsi məhz bu minbərdir. Naxışları da qalıb yuxarısı və burada üç kitabəsi var, kitabə deyək bunlara. Biri ərəbcədir, belə başa düşdü ki, bu ərəbcədir, bu əski türkçə deyirlər, əski yazıdır, əski Azərbaycan yazısı, bu isə farsçadır. Nəstəlik xətti ilə, bir isək kürşü xətti ilə olmalı idi bunların. Bəs içərisi nə yazılıb bilinir olar? Mən onu oxuya bilmirəm, amma ki, yəqin ki, çox güman ki, məlumat xarakteri bir şeydir də. Bu, yəni ki, mesidin tikilməsi ilə bağlı məlumatın xarakteri. Yəni ki, kim tikibdir, nə vaxt tikibdir və kimin təklifi ilə müşahidə onunla bağlı məlumat var. Onun dəqiq deyə bilmirəm, onu öyrənmiş edirəm də. Bəs indi bu tikilin aqibəti necə olacaq? Sökəcəklər bana? Çox güman ki, bərpa olunacaq. Bərpa, çünki özlüyündə özəyi yaxşıdır, yəni bərpa olunsa daha maraqlı olar. Gəncədə 1904-cü illərdə İspanlı olma ilk kirayətxanaların, kitabxanalardan biri olur. Həmin dövrdə də bura Puşkin, bu hissədən Puşkin kitabxanası deyirlər. Amma Sovet dövründən Gələyevin göstərişindən bura Nizami və Puşkin kitabxanası adlanır. Bəzi görür, bu hissədə Toruq Nərmanbəyovun əl işi vardı, divar freskası var idi. Orada bir tərəfdə Nizami və Puşkin və onun əsərlərinə aid maraqlı bir kompozisiya var idi. Onun son dövrlərdə divardan xüsusi yolla çıxardı, Gəncə Dövlət Filarmoniyasının Urban Zalının divarından sərgəli fərmətdə ora nevəl edir, həkk ediblər. Hal-hazırda həmin freska bura belə təhlükəli olduğuna, yağışlanlığına görə, bərbat vəziyyətə düşdüyünə görə buradan çıxarıb ora köçürüblər. Zədələməyirlər köçürəndə? Yox, daha da onu bərpə edirlər. Daha da bərpə. Çünki burada olan hissəsi, demək, biraz izləri var. Demək olaraq, tam dağılma qərarı tökülürdü. Onlar, belə deyim, ona əsasən xilas edirlər. Amma tikili olaraq o çox maraqlı tikilidir. Çox maraqlı bərpə olmandan sonra yenilməyəcəkdir. Buranın xüsusiyyətlərindən biri də olub ki, bura sadəcə məsud yox, eyni zamanda əzadarlıq və mədrəsə kitabxana və əzadarlıq məkanı kimi və belə Hüseyniyə qaydasında tikildiyinə görə bir qədər də tikili olaraq məscidlərdən biraz fərqlənir. Fərqlənir, hə, məscidə bəzi yoxdur. Bu, günbəzli məscid kitabı. Bu, bizə deyir, həyat, eyvanlı məscidlər, sinifin aidə olan məscidlər. Görürsün, hər iki tərəfdə eyvanla oxşayan yerlər var. Bu, günbəzsiz eyvanlı məscidlər memarlığının üstündə gəlir. Özlüyündə məncə belə baxırsan, vizual olaraq və düşünürsən ki, biraz qaydaya salınsa, çox qəşəng olacaq. Əslində, çox gözəl potensialı var. Restorasiya olunsa, Gəncən biz qarşılardan birinə çevirilər. Həm də mərkəzə də yaxındır. Bəli, Maqlavın adlanan ərazidir də, bura mərkəz səhəlidir. Mərkəzə yaxındır. Gəncənin düz qalbidir. Bu Şuşada gəzəndə deyirlər ki, Şuşada məsəl üçün 17 məhəllə olub və hər məhəllənin də öz bulağı olub, öz məscidi olub. Bəs Gəncə məhəllələrinin? Gəncə demək olar ki, kütlə olubdur. Bir çox məhəllələr var ki, əsasən biraz büyük
məşhur məhəllələrin, imkanlı məhəllələrin həm Neçidi, həm Kiçik Bazarı, həm də Anamın və digər ictimai obyektləri olur. Onun kimi Səfərabad məhəlləsində olub. Bizim hazırda burada. Bu binanın yerində qabaq Səfərabad məhəlləsinin məscididir. 14 qranlı görünüşlü məzarlıq olur. Yəqin ki, Sovetlərin vaxtında dağılıb odur. Dağılıb, hə, yerinə binəcək. Videonun da əvvəlində də qeyd elədiyim kimi, Gəncənin üçüncü əsas, Gəncə deyəndə bizi vuran o nəfs, Cümhuriyyət dövrünə olan bağlılığıdır, Cümhuriyyət tariximizin əsas izinin Gəncə ilə bağlı olmasıdır və Nəsib bəy Usub bəyli də əslində biz Yusuf bəyli olaraq bəzən tarix tərsində kitablarında keçirik. Cümhuriyyət hökumətinin əsaslı simlərindən biri olub və burada onun evidir. Qarşımızda Rafat soyadınız? Əliyev. Əliyev. Demək, Rafətin babası, babasının nənəsinin qardaşı olub. Belə. Gerisi sizdədir, danışın. Bu ev 1877-ci ildə tikilib. Aha. Bu bəy, Dəfai partiyasının təşkilatçılarından biri olur. Aha. Gəncə üsyanın təşkilatçılarından biri olur. Bu da mənim babamın əmsi Çingiz Mehdioğlu Cuvarlı. Siz deməli Cuvarlı nəslinlə belə bağlısınız. Cuvarlılarla Usub bəylər bağlı. Bəli. Harada bir Cuvarlı görsək, biləcəyik ki, kök bir yerə gəlir. Bəli. Çingiz Mehdioğlu Cuvarlı Sovet Birliyində çox fəal olub. Dövrün belə qısalacaq deyə, dövrün çox mükəmməl bir alimi olub. Çox belə fizik olubdu. Və İstanbulda keçirilib 100 illiyi, hə? Bəli, 100 illiyi. İstanbul şəhərində göstərilibdi. Mükafatlar var idi, hansı mükafatları alıb? Sovet hökumətinin Qasarsın Premiya Sovetsko Sayıza deyilədi. Dövlət mükafatı. Ukraynanın. Hələ, burada da yazılıb dövlət mükafatı laureat. Alınır, bəli, Yablıqovanın laureat demiyi, Yablıqova deyilədi, laureat şey var idi. Laureatlar da onun. Bəs digər heykəllər kimindir, gəlin onlara baxaq. Bəli, Həmid bəy. Bəli, olub. Babamın elə bir atasının atası. Kişinin üzündəki zəhmi. Şinamazadə. Şükürpə xanım. Gəncə gimnaziyası müdürü olub. Gəncə qadınların saladlanması xidmət. Gəncədə ilk uşaq bağçası açmışdım. Nə gözəl ruhu şad olub. Bu evdə yaşayıb. Sonra Usub bəyli. Eyyub Usub bəyoğlu, Gəncə Səyanın fəxri iştirakçısı olub, Sovet təhlükəsizlik orqanlarının təqib təhsillərinə məruz qalıb, dəfələrlə siyasi məhbus olub, üstəkə Azərbaycanın ilk zabitlərindən biridir, o da bu evdə yaşayıb. Mehdi bəy Cuvarlinski. Babamın elə bir babası olubdur. Babanın babası? Bəli, babamın babası olubdur. Elə bir şeylə, Nəsib bəy Usub bəylindən elə bir yezlə qaynılır. Yezlə qaynılır, moral tutar. Xambudaqov Usub bəy, böyük bəy oğlu, Qafqaz canişinin dəftərxanası müdür olub, Gəncə Usyanın iştirakçısı olub, döşündəki medalı İmperator 2. Nikolay asmışdı. Demək, bütün bu, belə ümumilikdə biz artıq təxmini belə bu sayla bilirik, amma daha çox adam belə ailələr yaşayıb da tarixən bu evdə. Misal üçün, mən misal gətirə bilərəm Əhməd Cavadı. Əhməd Cavad çox yaxın olub bizim ailəyə. Mən də deyərdim ki, Həmid bəy Usub bəyli ilə çox yaxın olubdur, çox yaxın dost olubdur. Göygöl şehrində Həmid bəy ilə bir yerdə Göygölə gedəndə yazmışdır. Və sizin evdə çox gözəl bir eksponat var. Əslində, biz bugün onu görmək istəyirdik, amma bəzi səbəblərdən girə bilmirik, çünki baba xəstədir. Üzr sayın. Yox. İnşallah gələcəkdə inşallah. Həmin özəl eksponat nədir? Onun haqqını danışmaq. Üstə oldu, haradakı iclas olubdur. Cümhuriyyət dövrünün. Cümhuriyyət dövrünün. Sonra Quran 1906-cı ilin Quranıdır. Ondan sonra
üstü oldu. Bir də bufet var bizdə. Aha. O da yəni 100 ildən çox yaşı var bufetin hərfi. Bir də surfadır. Surfadakin yəni o da çox çox damayanı 100 ildən çox yaşı var. Təxmini rəqəmi deyə bilmirəm neçə bilmirəm. Başa düşdüm. Yəni 100 ildən çox yaşı var. Təşəkkürlər məlumatınız üçün. Allah babiyə can sağlığı versin. Çox sağ olun. Sağ olsun, ziyarətinə gələk. Belə dəyərli bir evdir, tarix qoxulu. İnşallah gələn səfər içəri keçmək nəsibimiz olar. Vlogumuzu burada tamamlamaq istəyirəm. Qarşıda gördüyümüz bina Azərbaycan Cumhuriyyətinin, Azərbaycan Xalq Cumhuriyyətinin, 2 ildiki Azərbaycan Xalq Cumhuriyyətinin Gəncədəki hökumət evi olmuşdu. Və tam da həmin bina ilə üzbəüzdə Cumhuriyyət Muzeyi yerləşir. Yəni Gəncədə olsanız, bugün bazar günüdür, məndə yenə alınmadı. Amma həftə içində gəldikdə Cumhuriyyət Muzeyini mütləq ziyarət edin. Azərbaycanın və ümumiyyətlə də Gəncənin mənim üçün ən gözəl irfani dəyərlərindən biri də zamanında bu torpaqların Əhl-i Beytə qucaq açması olub. Əməvi təqiblərinə məruz qalan Əhl-i Beyt övladları sığınacağı məhz Azərbaycan torpaqlarında tapıblar. Və heç də təsadüf deyil ki, Azərbaycan ərazisində üç otomobil övladlarının yerləri, son mənzilləri, son beşikləri var. Bakıda çox sevdiyim bir heybətdirsə, Həkimə xanımın ziyarətgahıdırsa, Gəncə ərazisində, bu ərazidə çox sevdiyim yerləri verilməz. Gəncə imamzadəsidir. Bura bəzən el arasında göy imam, göy məcciddə deyirlər və birbaşa Əhl-i Beyti dayanan bir memarlıq abidəsidir. Belə ki, 8-ci əsrdə 5-ci imamımız Məhəmməd Baqirin övladları İbrahim və İsmail əməvi təqibindən qorunmaq məqsədi ilə Azərbaycana üst tuturlar və onların da son mənzilləri məhz Azərbaycan olur. Əgər ki, İsmail Bərdə ərazisində qətlə yetirilir və orada dəfn olunursa, İbrahim məhz buna el arasında şəhzadə İbrahim də deyirlər. İbrahimin son mənzili məhz Gəncə imamzadəsi olur. İlkin başlarda sadəcə olaraq bir türbə halında olur və Gəncənin zaman-zaman əsrlər boyu çox dəyərli insanları rəhmətə gedən zaman məhz bu ərazidə dəfn olunmaqlarını vəsiyyət ediblər. Lakin sonradan artıq təmir bərpa işləri zamanı kompleks ərazisi tamamilə genişləndirilir türbə ərazisində və bugün Gəncə imamzadəsinin ərazisinə daxil olduqda orta əsr şərqinə səyahət etmiş olursan. Burada həmin o orta şərq abu havası hər şey bir yana, Əhl-i Beytdən qalma o abu havanı, o mənəviyyatı burada o qədər dərindən hiss edirsən ki, bunu heç bir sözlə ifadə etmək olmur. Bunu yalnızca bura yol almaq, gəlmək və ziyarət etmək lazım. Bildiyimiz İmamzadə ziyarətgahı əvvəl yalnız bu cür türbədən, üzəri türbədən ibarət olmuş, lakin sonradan artıq ətraf genişləndirilmiş və böyük bir kompleks halını almışdı. İçəridə gördüyünüz kimi kitabə və əvvəlki naxışları da qalmaqdadır. Ümumilikdə İmamzadənin ilkin təmir və bərpası Cavad xanın dövründə baş vermişdi və təmir bərpaya Kərbəlayı Sadiq başçılıq etmişdi. Kərbəlayı Sadiq özü isə bildiyimiz Mirzə Şəfi Vazehin atası olmuşdu.